hal-hazırda böyük görüşün məhz hazırlıq prosesləri gedir və bir neçə dəqiqə sonra isə görüşlə sizi tanış edəcəyik. Görüşdə dövlət və hökumət rəsmiləri, deputatlar, universitetin professor-müəllim heyəti, tələbələr, ictimaiyyət nümayəndələri iştirak ediblər. Tədbir professor İlber Ortaylı'nın həyatı və fəaliyyətinə əks etdirən videoçaxın nümayişi ilə başlayıb. Qeyd edim ki, proqram əsasən 5 modul üstündə Azərbaycan və Naxçıvan tarix və zaman, müasirlik və tarix, həmçinin elm və təhsil mövzularında əhatə edib. Professor bildirib ki, Türkiyə və Azərbaycanı birləşdirən bir çox dəyərlər, mənəvi bağlar var. Hər iki dövlət ortaq mədəniyyət, din, dil, sənət biliklərinə sahib olmaqla bir-birinə dostluq, qardaşlıq münasibətləri ilə bağlıdır. Büyük adam Haydar Aliyev bir milletiz, iki devletiz dedi. Ne kadar güzel bir laf ve ne kadar sihirli bir formül. Çünkü devletin bir tanesinin aklı iyi işlemesi öbürü telafi eder. Çok açık bir şey ve bu böyle oluyor. Böyle de olması lazım. Bütün dünyayla itişip kakışmanın manası yok. Daimi surette hızlanma olan, dengesizlik olan bölümde bir tarazlanma, o laf Azerbaycan lehçesinden terazilenme, dengelenme değil, o balanslı değil. Görüşün davamında görkəmli alim tədbir iştirakçılarının tarix, elm və mədəniyyətə dair ünvanladığı sualları cavablandırıb. Tədbirdə Naxçıvan ziyalılarının görüşlə bağlı fikirləri dinlənilib, Şərq Qapısı qəzeti və Naxçıvan Dövlət Universiteti tərəfindən professora hədiyyələr təqdim olunub. Çok enteresan, güzelden öte çok cali bir alaka bir yer yani. İnşallah görüşürüz tekrar. Gençler bildiğimiz gibi meraklı, dinamik, hoş. İnşallah iyi tahsil görüyorlardır yani. Görüşürüz ileride. İlber Hoca'yı dinlemek her zaman gerçekten çok aydınlatıcı, çok yön verici bizlere. Bugün de Nahçıvan tarihiyle, Azerbaycan tarihiyle, Türk tarihiyle ilgili görüşlerini büyük bir ilgiyle izledik. Nahçıvan'a gelmesi buraya verdiği önemi de gösteriyor aslında. Nahçıvan son dönemde bildiğiniz gibi uluslararası alanda çok önem kazanan bir yer. Giderek uluslararası konjonktürde her gün daha çok konuşulan bir yer. Bu anlamda hocamızın buraya gelmesi de çok önemli oldu. Özellikle burayla ilgili söylediği hususlar eminim sadece burada değil Türkiye'de ve birçok ülkede yankı bulacak. Nahçıvan'a olan ilgiyi artıracak. Ben kendisine teşekkür ediyorum. İlerlemiş yaşına kadar buraya geldi, bizlerle buluştu. Gelecek sene Mayıs'ta tekrar gelme sözü vermiş. Buna da ayrıca büyük memnuniyet duydum. Kendisini dinlemek dediğim gibi her zaman bizim için büyük aydınlatıcı, bilgilendirici oldu. Bugün de öyleydi. Teşekkür ediyorum emeği geçen herkese. Türk dünyasının böyük alimi Professor İlber Ortaylı ilə belə bir möhtəşəm sarayda görüşmək, onun dəyərli fikirlərinə qulaq asmaq, mülahizələrini dinləmək həqiqətən də çox xoş idi. Mən özümü çox xoşbəxt sayıram ki, belə bir dəyərli alimimizlə məhz öz doğma Naxçıvanımızda görüşmək fürsəti əldə etmişəm. Bugün bildiklərimizin üzərinə daha bir tarixi biliklər əlavə olundu. Onun dünya tarixi ilə bağlı, Azərbaycan tarixi ilə bağlı, xüsusən Naxçıvandakı keçirdiyi bu günlər ərzində gördüklərini zəngin təəssüratlarla danışması çox xoş məndə təəssüratlar yaratdı. Onun bütün elmi məlumatlarını, tarixi məlumatlarını canlı olaraq dinlədik və onun bir ifadəsi daha çox xoşuma gəldi. Dedi ki, ədəbiyyatı bilmədən tarixi də bilmək olmaz. Bu birbaşa bizə də aiddir. Bir filoloq olaraq mən bu ifadəni beynimə yazdım ki, həqiqətən də biz tariximizi də gözəl bilməliyik və İlber Ortaylı ilə çox istəyərdik bir neçə saatlıq onunla görüşümüz olsun. Həsən Məmmədov, Tərlan İbrahimova, Rafət Kərimov, NTV Xəbər.